Ölkəmizdə istirahətin baha başa gəlməsi hər yay gündəmə gələn məsələlərdəndir. Bəzən xaricə üz tutmaq rayonlarımızda dincəlməkdən daha ucuz başa gəlir. Turizm zonalarında mövsümü fürsət bilib qiymətləri kəllə çarxa qaldıranlar var. Bu azmış kimi, turistləri asan gəlir yeri kimi görən, onları aldadaraq pullarını ələ keçirməyə çalışan dələduzlar da peyda olur. Çox vaxt belə əməllər taksi sürücüləri tərəfindən əcnəbi qonaqlara qarşı edilir. Təbii ki, bu utanc vericidir. Belə hallara qarşı hansı addımlar atılır və atılmalıdır? Turistlərin hüquqlarını qorumaq üçün ayrıca turist polisinin yaradılmasına ehtiyac varmı? Məryəm Hüseyn mövzunu araşdırıb. Добрый день. Добрый день. До центра довезете? Довезу. Почем? 40. Давайте. Təəssüf ki, ölkədə turistlərə qarşı dələduzluq çox vaxt elə ölkənin giriş qapılarından başlayır. Bəzən hava limanından çıxdıqları andan etibarən onları aldatmağa başlayırlar. Azərbaycana gəlmiş turistlərdən biri Pakistanlı Vajahat Ali də bənzər dələduzluq halı ilə qarşılaşıb. Mən 2 il əvvəl səyahət məqsədi ilə Azərbaycana gəlmişdim. Aeroportdan otelə getmək üçün taksilərdən birinə mindim. Çatdıqda sürücü məndən 50 manat istədi. Mən də ödədim. Sonra tur bələdçi mənə dedi ki, aldadılmışam, ehtiyatlı olun. Həmin aldadılan şəxslərdən biri də müsahibimiz Nigeriyalı Akinola Standı. O, səyahət məqsədi ilə bir həftəlik ölkəmizə gəlib, lakin gəldiyi ilk andan dələduzluğa məruz qalıb. Taksi sürücüsü məni oteldən götürdü. Şəhəri bir neçə dəfə gəzdirdi. Sonda dedi ki, mənə əlavə pul da verməlisən və məndən çox yüksək miqdarda pul aldı. Amma buna baxmayaraq mən buranı sevirəm. Çox yaxşı insanlar var. Onların səmimiyyəti mənə hər şeyi unutdurur. Tur bələdçisi yanında olduqda turistin belə hallarla üzləşməsi ehtimalı azdır. Lakin turist tək başınadırsa vəziyyət dəyişir. Akinolanı Novxanıdan şəhərə gətirən taksi sürücüsü ondan 40 azeyən alıb. Mən də turistimi gözləyirəm, bir saxta gəlmir. Həqiqətən 40 manat alıb turistimə. Amma turistim o qədər ali cənabdır ki, yəni deyir ki, eybi yox olan şeydir, turistlərə olur belə şeylər falan. Amma ki, mən özüm çox pis oluram ki, yəni turistlər, çünki özüm də turist olmuşam. Məni aldadan olanda nə qədər insan stres keçirir. Lakin bütün tur bələdçilərinə də arxayın olmaq olmaz. 7 ildən çoxdakı tur bələdçiliyi ilə məşğul olan Sevil İsmailova deyir ki, turistləri aldadan, onlardan pul qoparmağa çalışan dırnaq arası tur bələdçiləri də olur. Bəli, çox olub. Hətta özləri də mənə deyib ki, məsəl üçün orada saytda yazırlar ki, mənim xidmətim, yəni səni gəzdirməyim pulsuz olacaq. Ancaq tur bitəndən sonra turistə deyiblər ki, bəs mənim haqqım, deyib, turistə deyib ki, sən onları pulsuz qoymuşsan, mən də ona görə sənə yazmışam. Yəni beləncə şeylər də olur. Nəinki taksi sürücüləri, kafe, restoran, otel sahibləri, satıcılar və s. turistləri allada bilir. Turizm eksperti Azər İsmail bildirir ki, bəzi restoranların hətta turistlər üçün hazırlanmış ayrıca menyuları olur. Həmin menyuda isə qiymətlər daha yüksək qeyd edilir. Hər hansı bir taksiyə yaxınlaşdıqda, tam aeroporta getmək istəyəndə, normalda biz bilirik ki, bunun qiyməti ən yuxarı halda 15 manat ola bilər şəhərin ən ucqar nöqtəsindən. Amma turistlər tam 50 manat deyə bilərlər, 40 manat deyə bilərlər. İki menyu təqdim edirlər. Yəni, mən bilirəm ki, bunun qiyməti bu deyil, amma turist onu təəssüf ki, bilmir. Və düşünürəm ki, bu hallar müddət şəkildə aradan qaldırılmalıdır ki, gələcəkdə Azərbaycana gələn insan növbət dəfə yenidən gəlsin. Azərbaycan Turizm Agentliyinin məlumatına görə bu ilin ilk 5 ay ərzində ölkəmizə 468 mindən çox turist gəlib. Bu da ötən illə müqayisədə 118% artım deməkdir. Turistlərin ən çox gəldiyi ölkələr Türkiyə, Rusiya və İrandır. Təbii ki, ölkəmiz turizmin daha geniş inkişafına çalışır. Amma gələn qonaqlar belə dələduzluq halları ilə qarşılaşdıqda yenidən gəlmə ehtimalları azalır. Çoxdur bu kimi hallar. Yəni, ola bilsin ki, otel vaxtı bron eləyir, gəlir, görür ki, o qiymətə deyil, daha baha qiymətə satırlar və yaxud taksi baha qiymətə aparır. Ölkəyə gələn turist mütləq surətdə digər xidmətlərdən də razı qalmalıdır ki, ölkə imici haqqında müsbət təsəvvürlərlə ayrılsın. Turistlərin üzləşdiyi çətinliklər bununla da bitmir. Təəssüf ki, bölgələrimizdə bir çox turizm mərkəzlərində qiymətlər çox yüksək olur. Amma qarşılığında xidmət aşağı, infrastruktur zəifdir. Çatışmamazlıqlar da mövcuddur. Bu çatışmamazlıqlar nədən ibarətdir? Birincisi, biz turizm mərkəzlərinin yerli vətəndaşlarımıza əl çatanlığını təmin etməliyik. Yəni,
biz az xidmət göstərməklə daha da çox pul qazanmaq yox, daha da münasib qiymətlərlə xidmət göstərərək, daha da çox turist cəlb edərək, dövriyyəmizi artıraraq daha da çox gəlir götürməyə öyrəşməliyik. Müəyyən regionlarımız da var ki, uzaq olduqları halda insanlar oraya getmək istəyir, amma orada infrastruktur zəifdir. Yəni bunu, məsələn, Gədəbəy zonasını götürə bilərik və yaxud da Canıb bölgəsində Masallını götürə bilərik. Otellər, digər obyektlər burada çox zəifdir. Ona görə turistlər çətinlik çəkirlər, normal yer tapmaqda, normal otel tapmaqda. Deputat Azər Badamov deyir ki, bu sahədə ciddi islahatların keçirilməsinə ehtiyac var. Qiymətlər münasib, xidmət keyfiyyəti yüksək olmalıdır. Göstərdiyimiz xidmətlərin keyfiyyəti artmalıdır. Yəni, məsələn, turizmi deyiləndə ancaq istirahat mərkəzlərindən söhbət getmir. Hava limanından, yəni ölkəyə giriş qapısından başlayaraq ona göstərəcək xidmətlər hamısı bu turizmi xidmətləri paketinin tərkibinə daxildir. Yəni, burada həm taksi xidmətlərinin göstərilməsi, həm onların yerləşdirilməsi, vizi xidmətlərinin göstərilməsi, bütün bunlar eyni bir paketin tərkibindədir. Azərbaycan Turizm Assosiasiyası xidmətin keyfiyyətinin artırılması istiqamətində səy göstərir. Qurum həmçinin imkanları daxilində turistlərin qarşılaşdıqları dələduzluq halları ilə də mübarizə aparmağa çalışır. Dələduz insanlar olur və yaxud da təcrübəsiz sürücülər və bu kimi insanlar var ki, turistləri yəni dırnaq içində desə oğurlayırlar və öz istədikləri kimi gəzdirirlər. Bunlar heç bir bələdçi xüsusiyyəti olmadan bunu edirlər və bu da turistləri bəzən yorur, bəzən onların pullarının itkiyə getməsinə səbəb olur. Biz bununla da mübarizə aparırıq. Amma bu mübarizə çox vaxt yetərli olmur. Bu halda işə polis qarışır. Turistlərə qarşı dələduzluq edənlər cəzalarını alırlar. Amma dəyən ziyan 500 manatdan az olduqda həmin şəxslər cinayət məsuliyyətinə cəlb olunmur. Turistlər buna görə də ehtiyatlı olmalıdır. Daha diqqətli davransınlar və bununla bağlı qeyd etmək lazımdır ki, müraciətlər, daxil işlər orqanlarına daxil olan müraciətlərin sayı artıb və bununla da bağlı tədbirlər polis əməkdaşları tərəfindən aparılır və bu məsələ qanuna müvafiq şəkildə təmin edilir. Bəzi sahə ekspertləri ölkədə ayrıca turizm polisinin yaradılmasını da təklif edirlər. Onların fikrincə, beynəlxalq təcrübədəki bu formadan yararlanmaqla turistlərin qarşılaşdıqları problemləri daha operativ həll etmək olar. Turizm polisi mən düşünürəm ki, olmalıdır. Bu turistlərin, belə deyək də, turistlərə nəzarət edən, onların problemlərini daim araşdıran, onlara hər hansı bir problem çətinlik yarandıqda kömək edən, tutalım, turist harasa gedib deyə yer tanımır, asanlıqla həmin turizm polisinə yaxınlaşaraq ondan kömək istəyə bilər, harasa müəyyən otelə getməyə və ya taksi sifariş eləməyə. Azərbaycan Turizm Agentliyi yaxın bir zamanda turistlərə yardımcı olacaq qaynar xəttin yaradılacağını bildirir. Qaynar xəttə müraciət edən turistlər həm məlumat ala, həm də üzləşdiyi problemin həlli ilə bağlı müraciət edə biləcəklər. Tam olaraq turizm polisi olmayacaq, amma turistlərə yardım mərkəzi kimi turistlərin şikayətlərin dinlənildiyi bir çağrı mərkəzi olacaq. Bütün müraciətlərini operativ şəkildə cavablandırmaq məqsədi ilə yardım mərkəzi formalaşdırılacaq və bu yardım mərkəzinin tərkibində də operativ reaksiyanın verilməsi üçün müvafiq struktur bölmə yaradılacaq. Turistlər ölkəmiz haqqında ictimai fikir formalaşdıra bilir. Ona görə də onların aldadılmasına, dələduzluğa məruz qalmalarına yol verməməliyik. Yaxşı olardı ki, turistlər yalnız xoş xatirə ilə ölkədən ayrılsınlar. Məryəm Hüseyn, Həsən Ağa Dadaşov, xüsusi olaraq diqqət, efir üçün.